Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Gürcistan hakimiyyəti acılıqdan əziyyət çəkən eks-prezident Mikhail Saakashvili'ni həbsxanadan özəl klinikaya köçürməkdən imtina edir. Çünki bunun tibb müəssisəsi ətrafında ixtişaşlara səbəb olacağından ehtiyat edir. Telegraf.com xəbər verir ki, bunu Gürcistan Başnaziri İrakli Qaribaşvili İmedi telekanalına müsahibəsində deyib. Qaribaşvili iddia edib ki, təhlükəsizliyi olmayan mülki sektor xəstəxanaya yerləşdirmə Saakashvili'nin planının bir hissəsidir. Stat. Onun planına görə biz onu özəl klinikaya köçürməliyik. Bundan sonra onun planı xəstəxananın yerləşdiyi əraziyə 4-5 və ya 10 min nəfəri səfərbər etməkdir. Biz bununla ora polis və xüsusi vasitələri göndərməliyik. Nəticədə xaos və ixtişaşların içinə düşməliyik. Statın sonu. O, eks-prezidentin acılıq aksiyasına da münasibət bildirir. Stat. Hər insanın intihar etmək hüququ var və dövlət buna görə məsuliyyət daşımır. Qanunda deyilir ki, insanın intihar etmək hüququ var. Əgər insan özünü öldürmək qərarına gəlsə, o özünü öldürə bilər. Amma təbii ki, dövlət bunun üçün məsuliyyət daşımayacaq. Statın sonu. Gürcistan hökumətinin başçısı Saakashvili'nin Ukraynaya ekstradisiya edilməsini və ya vaxtından əvvəl azadlığa buraxılmasını da istisna edib. Onun fikrincə, bu, hökumətin ölkə qanunlarına hörmət etməməsi anlamına gələ bilər. Əlbəttə, Saakashvili'nin vaxtından əvvəl azadlığa buraxılmasından söhbət gedə bilməz. Onun Ukraynaya ekstradisiya edilməsi də istisnadır. Əgər biz bunu etsək, bütün hökumət növbəti gün bəyanat yazmalı və istifa verməlidir. Qaribaşvili bildirib. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.